Bərdə TB rayonlara rəhbərlik edən icra başçılarının əmək fəaliyyəti barədə məlumatları təqdim etməkdə davam edir. Bu dəfə isə Bərdə rayon icra hakimətinin başçısı Vidadi İsayev haqqında sizlərə geniş məlumat verəcəyik. İsayev Vidadi İsayovlu 18 aprel 1959-cu ildə Ermənistan, Sesserinin Əzbəyev rayonunun Artaban kəndində anadan olub. 1980-ci ildə Azərbaycan Pedaqoji İnstitutunu bitiribdi. 1980-85-ci illərdə Ağdaş rayonunun Qara Deyən kənd orta məktəbində tarix müəllimi işləyib. Vidadi Səyib 1986-2004-cü illərdə Mərkəzi Dövlət Arxiv İdarəsinin Yevla filialının müdiri olubdu. İcra başçısı bir neçə il Yevlaqda icra başçısının müavini vəzifəsində də çalışıbdı. Əldə etdiyimiz məlumata görə Vidadi Səyib 2004-2005-ci illərdə Yevlaq şəhər icra hakimiyyəti başçısının təsis, səhiyyə və mədəniyyət üzrə maavi vəzifəsində çalışıbdı. Bidadi İsayev Bərdə rayon icra başçısı olmamışdan əvvəl 6 il Tərtər rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib. 2005-2011-ci illərdə Dövlət Başçısının sərəncamına əsasən Tərtərin icra başçısı olubdu. Azərbaycan Respublikasının prezidentinin 3 mart 2011-ci il tarixli sərəncamı ilə Bərdə rayon icra hakimiyyətinin başçısı təyin edilib. Bu günə qədər də Bərdə rayon icra hakimiyyətinin başçısıdır. Vidadi Səyif Yeni Azərbaycan Partiyasının üzvü, tarix elmləri namizədidir. Ailəlidir, 4 övladı var. Qeyd edək ki, Vidadi İsayev Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə Əmək ordeni və Vətənə xidmətə görə ordenləri ilə təltib edilib.